Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 263.1.3-cü maddəsi ilə təqsiri bildirilərək nəqliyyat vasitəsini idarə etmək hüququndan 3 il müddətdə məhrum edilməklə 5 il müddətdə azadlıqdan məhrum cəzasına məhkum edilir. Şakirin Nizad Parisoğlu ona təyin edilmiş azadlıqdan məhrum cəza məntəqə tipli cəza çəkmə müəssisəsində çəksin. Cəza müddətinin başlanğıcında Şakirin Nizad Parisoğlu'nun məntəqə tipli cəza çəkmə müəssisəsində qeydiyyat alınacaqdan hesablanması. Şakirin Nizad Parisoğlu'nun barəsində seçilmiş başqa yerlik mükəkkən iltisam qətlikən tədbir etmək üçün qanunu düzenləyir. Nəqliyyat vasitəsini idarə etmək hüququna məhrum etmə cəzası icra edən müəssisə və orqan tərəfindən Azərbaycan Respublikasının cəzaları icrası məcəlləsinin 144.1 və 154.3-cü maddənin tələbləri vaxt olaraq həyata keçirilsin. İş üzrə məhkəmə məsləhətləri təşkil edən 200 manat məbləğin ekspertiza xərci Şakirin Nizad Parisoğlu'na tutularaq dövlət büdcəsinə keçirilsin. Hökmlər elan olunduğunda 20 gün müddətində Bakı Ağır Cinayətlər Məhkəməsi vasitəsilə Bakı Ədalət Məhkəməsində apellyasiya şikayəti və apellyasiya protesti verilir. Sədrlik edən Samir Əliyev, hakimlər Faiq Əliyev, Mahmud Oran. Bu iş üzrə məhkəmə prosesini bağlayıram. Sağ olun.